Bu adamın evinə də gedirəm, deyir ki, mən Musa oğlumu türmədə öldürdürərəm. Görün, hökumət hara baxır ki, bu adam elə gedir, oraya çatır. Adam öldürdürür orada. Bərdə rayon sakini Həcər Fərəcova deyir ki, oğlu Orxan Fərəcbəyli Azərtoxum MMC-nin rəhbərinə görə həbs edilib. Həcər xanım deyir ki, oğlu söz gedən şirkətin sahibi Məzahir Qasımov tərəfindən mübahisəyə çağrılıb. Bu zaman dava düşüb və Orxan özünü müdafiə məqsədilə Məzahir Qasımovu bıçaqlayıb. Nəticədə Orxan Fərəcbəyli həbs edilib. Həcər xanım oğlunun azadlığa buraxılmasını tələb edir və deyir ki, Məzahir Qasımov onun oğlunu həbsxanada öldürmək istəyir. May ayının 29-unda Orxan yatmışdı evdə. Əmsi gəldi, dedi ki, səni Məzahir müəllim çağırır ora. Orxan da gəldi, mən yuxudan qaldırdım, Orxan durdu, getdi. Bir az keçmiş, bir də gördüm, Orxan qan içində gəldi. Üz gözü qan içində. Qışqırdım, Orxan, bu nədir, səni kim bu sifətə qoy? Dedim, Məzahirlə oğul eləyib məni belə. Əmlərimin yanına məni aldı, apardı, öz fermasında, özünə məxsus olan fermasında. Məni atabala ikisi də döydülər, dedilər ki, mənim itimi sən açıb aparmısan. İt üstündə. Bir az keçmiş polislər gəldilər, Orxan apardılar evdən. Mən də dedim ki, bunu Məzahir müəllim özü çağırdı. Bunu, bu uşaq neyinib ki, bu otduğu yerdə yatmışdı da, mən qaldırdım, getdi ora. Dedilər ki, Məzahir müəllim bıçaqlayıbdır, nə danışırsın sizə? Sonra nə qədər getdiyi onun qapısına, neçə adam apardıq, anam 85 yaşında anamı apardıq. Getdim qapısından bizə dedi ki, sən oğlumu qısa türmədə öldürdürərəm mən. O əlimdə 2x2-dir mənim. O kimdir ki məni vurub? Bizi qovdu qapıdan. Sonra qaynımla dalaşdı. Qaynımı çağırdı, qaynımla dalaşdı, qaynımı vurdu. Üstünə silah çəkdi. Bu yaxınlarda da apellyasiya məhkəməsinə verdik. Biz apellyasiya məhkəməsində gəldi, yenə orada qışqırdı. Məhkəmə ola-ola orada özü əmr verir ki, mən istəyirəm ki, buna ömürlük həbs verilsin, nə bilim, ən ağır cəza verilsin. Orada da vəkil Orxanın müdafiə vaxtı vəkilin üstünə hücum çəkdi, vəkili vurmaq istədi orada. Qasımov Məzahir Azərtoxumun direktorudur. Məhkəmə proseslərinin keçirilməsini nə dərəcədə ədalətli hesab edirsiniz? Yəni, ədalətsiz hesab eləyirəm. Ədalətsiz. Hamısını ədalətsiz. Bir yerdə bizim şikayətimizə baxan olmadı. Hər yanda. Hara getdi, nə hara müraciət elədim, bir şikayətimə baxan olmadı mənim. Ona görə ki, pullu məmur hər yana pul verib, onun sözünü deyirlər. Bizim sözümüzü demirlər. Orxan da bir yetim uşaq. Kim deyəcək ki, Orxan sözün? Hər yanda məhkəmədə çığırır ki, mən dövlətə xidmət eləmişim. Xeyr, dövlətə xidmət eləməyib, özünə xidmət eləyib. Devletin hesabına özünə yaxşı vari pul yığıbdır. Ona görə də kasıbları ayaqlamaq istəyir. Məhkəmədə, apellyasiya məhkəməsindən qabaq ki, məhkəmədə hakimin yanında barmağını sirkələyir ki, mən bilsəydim o məni vuracaq, mən orada onu vurub öldürərdim. O kimdir ki, məni vurur, deyir. Bu uşaq evində yatmışdı, bəs bu kimdir ki, bunu çağırıb tənbih eləyir. Orxanın atası rəhmətə gedəndə, Orxan körpə uşaq olub qucağımda. Mən tək başına böyütmüşəm onları. Min bir əziyyətlə, əlimin qabarı ilə, zəhmətlə böyütmüşəm onları. Onun heç əmləri döyməyibdi, kimsə döyməyibdi. O şəraiti yaratmayıb Orxan. Orxan bu kənddə hamı tanıyır ki, Orxan bir mərfətli, qanacaqlı, bir mehriban uşaqdır valla. Bir it üstündə bu işin bu yerə gəlib çatmağı, hamısı bu harunlamışlıqdır, bu nə bilim. Pul onu çox karıxdır, bilmirəm. Oğurlamışdı it sizin oğlunuz? Xeyr. Onlar İlhamma ilə haqna haq dedilər ki, Orxan açıb aparıb iti. 50 manat verib iş, güya ki kimsə, güya onların dediyinə görə kimsə Orxana 50 manat verib, deyiblər ki, iti ver bizə. O 50 manatın səbəbinə bax, bu işlər gəlib, hamısı bu yerə çatıb. Hazırda tələbiniz nədir, xan? Tələbim odur ki, bu evin altında tək qalmışam, bir ana kimi xahiş eləyirəm ki, mənim bu qanunları hamısını düzgün baxılsın. Bu işlərin hamısına düzgün baxılsın. Bir pullu məmurun hesabına mənim uşağım niyə zəhmətlə yekətdiyim, yetim yekətdiyim uşağım mənim niyə qalsın ki türmədə? Evladımı istəyirəm. Mən də bir ana kimi evladımı istəyirəm. Onun oğlu mənim üstümə maşın sürdü. Mən şöbəyə zəng elədim, heç kəs gəlmədi bura.
Ona görə ki, onun pulu var idi. Onun sözünü deyirdilər ancaq. İndi də mən apeliyasiya məhkəməsindən razıyam. Amma yenə də hamı qorxuram ki, bizim sözümüz deyilməyə. Bu pullu məmur hər yanı bağlayıb, hər yandan hamı onun sözünü deyir, bizim sözümüz deyilməyə. Şikayətimizə baxan olmadı. Onun oğlu mən pambıq sahəsinə işləməyə gedirdim. Ora gedəndə qaynama maşını ilə gedirdim. Maşını sürdü bizim maşını taftalmaq üçün. Bizi vurmaq üçün. Biz bir təhər qaçdıq gəldik evə. Onda zəng elədim polisə, şöbəyə zəng elədim. Heç kəs gəlmədi şöbədən. Axşama kimi də onun oğlu burada maşın sürdü aynə banə ki, yəni mənə niyə nədilər ki? Mən heç kəsdən qorxmuram. Mən hər, nə desən eləyərəm. Bu adamın evinə də gedirəm, deyir ki, mən bu sad oğlumu türmədə öldürdürərəm. Görən hökumət hara baxır ki, bu adam elə gedir oraya çatır. Adam öldürdürür orada. Bərdə rayonunun polis şöbəsində haqsız baxılıbdır bu işə. Prokuraturada haqsızlıq olunubdur oğluma qarşı. Artıqlaması ilə iş yazıb, pul verib uşağa ağır cinayət yazıb. Ağır cinayətlərə nəyə görə verilib ki? O 3 gün balinsada yatıbdır. Sonra da mənim qaynənəmlə baldızım gedib onun qapısına minnətçi kimi balinsadan çıxandan sonra. Onların qabağında şıparqat açıb ki, mən elə bilirdiniz Orxan məni öldürdü, öldürməyibdi, mən sağam. Bərdə rayonunun prokuroru Rəşad müəllim, müstəntiqi də vəkil müəllim. Biz nə qədər şikayət yazdıqsa, heç baxmadılar, heç biri. Haqsızlıq oldu bizə qarşı. Hər yana pulu verib, öz sözünü dedirdir. Heç bizə demirlər ki, siz nəyə görə şikayət edirsiniz? Sizə nə olubdur? Nəyə görə gəlmişsiniz bura? Bizi qəbul eləmədilər, heç biri elə orada gözlədik, bizi qəbul eləmədilər. Vəzifəli şəxslərə müraciət edirəm. Heç olmasa araşdırsınlar, baxsınlar dəqiqliyində mənim uşağım nəyə görə haqsız, qanunsuz orada türmədə yatır. Bir ananı evin altında tək qoyublar. Bu iş əvvəlcə olandan, Orxan onunla da belə bu münaqişə başlayandan o dedi ki, mənim arxamda Sokarın prezidenti Rövnək müəllim durubdu. Ondan sonra nə bilim, Zeynal müəllim durubdu. O kimdirsə bilmirəm. Onlar durub mənim arxamda. Mən heç kəsdən qorxmuram. Get, hara şikayət edirsən elə. Mən dedim, prezidentə deyəcəm. Prezidenti də dedi ki, kimə deyirsən deyir. Bu saat getdi prezidentə. Mənim heç kəsdən qorxum yoxdur. Mən bilmədim kimə şikayət edəyəm, kimə müraciət edəyəm. Bir ana kimi xahiş edirəm ki, mənim şikayətimə baxılsın. Kanal 13 olaraq video materialda adı keçən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.